Xaricdə təhsil prestijli olması ilə yanaşı, eyni zamanda parlaq gələcəyin təməlidir. Əgər xaricdə təhsildən danışırıqsa, ağla ilk gələn ölkələrdən biri də təbii ki, Türkiyədir. Bunun ən vacib səbəblərindən biri isə Türkiyədə yerləşən universitetlərdə yüksək keyfiyyətli təhsil sisteminin mövcud olmasıdır. Məhz bizim şirkət tərəfindən də bu universitetlərə həm əyani, həm də qiyabi şəkildə tələbə qəbulu mövcuddur. Hazırda mərkəzimizdə də 100 imtahanlarına hazırlıq kursları fəaliyyət göstərir. Siz də bu kurslara qatılaraq Türkiyənin bir sıra öndə gələn universitetlərində tələbə adını qazana bilərsiniz. Bu universitetlərə nümunə olaraq Orta Doğu Texniki Universiteti, Hacettepə Universiteti, Yıldız Texnik Universiteti və Ege Universitetini misal göstərə bilərik. Hal-hazırda şirkətimiz tərəfindən Türkiyədə yerləşən dövlət və özəl universitetlərə tələbə qəbulu davam edir. Bu universitetlərin bəzilərinə tək attestatla, bəzilərinə isə dövlət imtahanı verərək qəbul ola bilərsiniz. Hər bir universitetin öz şərtləri və öz qəbul etdiyi imtahan növləri var. Bunlardan biri də YÖS imtahanıdır. Bəs gəlin görək, YÖS imtahanı nədir və onun bizdən tələb etdiyi şərtləri nədən ibarətdir? YÖS hazırlığı Türkiyədə bakalavr təhsil almaq istəyən şagirdlərin keçməli olduğu imtahandır. YÖS imtahanı əsasən xarici vətəndaşlardan götürülür və Türkiyə vətəndaşlığı olmayan tələbələr olmalıdır. YÖS imtahanı ilə Türkiyənin 150-dən çox universitetinə sənəd qəbulumuz mümkündür və YÖS imtahanında əsasən riyaziyyat və məntiq testlərindən təşkil olunmuşdur. Və bunun nəticəsində yığdığımız bal nəticəsi ilə Türkiyənin öndə gedən universitetlərinə tələbə qəbulumuz mümkündür. YÖS ilə attestatın fərqi ondadır ki, YÖS Universiteti ilə Türkiyənin öndə gedən universitetlərinə sənəd qəbul olur. Attestatla isə YÖS ilə qəbula nisbətən kiçik şəhərlərə qeydiyyatlarımız mümkündür. YÖS ilə məsələn İzmir, İstanbul, Ankara kimi universitetlərə qeydiyyat olduğu kimi, attestat imtahanla isə Anadolu bölgəsi və ya Karadeniz bölgələrinə aiddir. Türkiyəyə YÖS imtahanı və attestatla qəbul olunan tələbələr üçün illik təhsil haqqı nə qədərdir? İllik təhsil haqları 250 və 700 manat arasında dəyişir. Attestatdan olduqda isə 300 və 800 manat arası olur. Mərkəzimizdə YÖS kursları da fəaliyyətini göstərir. Bunun üçün qeydiyyatlarımız da artıq başlamışdır. Türkiyə universitetlərində qiyabi təhsil necədir və təhsil aldığımız müddətdə həmin universitetlərdə ixtisas üzrə imtahanları Bakıdan verə bilərikmi? Türkiyə universitetlərinə heç bir imtahan vermədən attestat və ya bakalavr diplomu ilə qeydiyyatlarımız mümkündür. Qiyabi qəbul etdiyimiz universitetlər isə Anadolu Universiteti, Atatürk Universiteti və İstanbul Universitetidir. İmtahanları Türkiyənin istənilən şəhərində, hətta Bakı şəhərində də vermək olar. Qiyabi təhsildə universitetlərin illik təhsil haqları isə 200 manat ilə 500 manat arası dəyişir. İlliklər bir qismi sentyabr ayında, bir qismi isə yanvar aylarında ödənilir. Zəhmət olmasa, indi də Türkiyədə təhsil almaq istəyən tələbələrimiz üçün həm yataqxana xərcləri, həm də ki, hərbi möhlət verilib-verilməməsinə bağlı məlumat verərdiniz. Hərbi möhlət bəli verilir. Hərbi möhlətin verilməsi üçün isə öyrənci bəlgəsinin oxuduğunuz universitetdən alınması və Bakı şəhərinin nizami metrosun yaxınlığında Türk müşaviri yerləşir və orada onu türkçə tərcümə edib təsdiq etdirdikdən sonra hansı səfərbərlik xidmətində qeydiyyatdasınızsa ora verməlisiniz. Türkiyədə yataqxana və ev qiymətləri Azərbaycana nisbətən baha deyildir. Türkiyədə yataqxanalar özəl və dövlət olaraq dəyişir. Yataqxana ödəyişləri isə tələbə sayına görə dəyişir. Ev qiymətləri isə şəhərlərə görə dəyişir. Bunlar isə Azərbaycan manatı ilə 150 manatla 250 manat arası dəyişir. Bütün bu məlumatlarla yanaşı hər hansı bir sualınız yaranarsa, Şəfaət Mehdiyev küçəsi 271 Azər Aqrar Tikinti binasının 9-cu mərtəbəsinə yaxınlaşa, eyni zamanda 050-831-44, 055-551-5044 nömrələrinə zəng eləyib məlumatları əldə edə bilərsiniz.